Yaşadığımız ilkler çok önemli değil mi? Meselen artık 6 binası hazır olan Melisa Park'ın ilk sakini benim. Bu menzilde kalıram. İlk çıkarışı alansa komşumuz Rana Hanım'da. Kompleksimizde ilk dünyaya gelen körpe Umay. İlk evlenen cütlü ise Rüstem'le Ülker oldu. Ve size daha bir ilkten söz açmak istiyorum. Melisa Park'ta ilk defa mehdut sayda menzillere faizsiz kredi kampanyasına start verilir. Üstelik illik 7 faizle 25 illi ipoteka kredi şartları da devam edir. Bu fırsatları elden vermeyin. Melisa Park. Ev almak hiç bu kadar asan olmamıştı. Bu da bizim mehlenin ilk pişiği. Krem 60 ildən çoxdur ki, Avropa və dünya bazarında satılır və özünü yaxşı mənada doğrultmuş bir vasitədir. Dəridə hər hansı qaşınma, allergiya əlamətləri olduqda, üzdəki səpkilərdə və yeni yetmələrdə əmələ gələn sızanaqlarda, körpələrdə və böyüklərdə bişməcə və qızartılarda, dudaqdakı uçuqlarda, dəridəki yaralarda, sıyrıqlarda, kişilərdə təraşdan sonraki qızartı və səpmələrdə, qadınlarda epilyasiyadan sonraki qızartı və qaşınmalarda, dəri, sinə və daban çatlarında. Zirar Universal kremini apteklərdən əldə edə bilərsiniz. Əsrlərdən gələn Avropa dəbdəbəsi, İtalyan zövqü, Alman keyfiyyəti və Fransız zərifliyini bir masanın ətrafına topladı. Dünyanın min bir gözəlliyi evimizi işıqlandırdı. Gördüklərimiz zövqümüzü, zövqümüzsə süfrəmizi dəyişdi. Özümüz öz evimizin əsir xanımı olduq. Çünki Farfor Galeriyanı tanıdıq. Farfor, arzularımız qədər böyük məkan. Verilişin baş sponsoru Melisa Group Tikinti Şirkəti. Sponsor Dəniz Mebel Salonu. Verilişin sponsoru Farfor Gallery. Verilişin sponsoru Zdravi Universal Kremləri. Thank you.
teşekkürler. Çok büyük teşekkürler Banu Rex grubuna. Gününüz aydın olsun əziz izləyicilərimiz. Bəli, bugün burası çox maraqlıdır. Bugün Naxçıvan günləri də Azərbaycanda Naxçıvan günləri qeyd olunduğundan bizim studiyamızda da biz çalışacağıq. Bugün çoxlu Naxçıvandan danışaq. Doğma Naxçıvan, doğma Azərbaycan. Təbii ki, əziz dostlar, diqqətiniz bizdə olsa, xüsusilə də Naxçıvanları bir ekran qarşısına dəvət edirəm. Çünki mənim də danışmağa sözüm çoxdur və bugün studiyamızda olanların da, gələn qonaqların da danışmağa sözü çoxdur. Banu Rex qrupu bizə yallı təqdim elədi. Şərur yallısı olmasa da çalışdıq ki, bugün yallı ilə verilişimizi başlayaq və qonaqları sizə təqdim eləmək istəyirəm. Naxçıvan haqda nəsə sözünüz varsa, indi başlayacaq, təbii ki, mövzudan danışacağım. Ama Naxçıvan haqda nəsə danışmaq istəyirsinizsə 404-11-65 nömrələrinə telefon açın. Bizimlə həm söhbət olaq. Deyin, sözünüz varsa, nə sözünüz var, nə demək istəyirsiniz? Naxçıvana nə arzulamaq istəyirsiniz? Buyurun. Bugün studiyamız İctimai Televiziyadan evinizə gəlib. Evlərinizdəyik, bizə baxırsınız. Nə xoş bizə. Belə, mən Ramik müəllimi təqdim eləmək istəyirəm. Ramik Muxtar, şair, dramaturg. Prezident təqaüdçüsü, şərəf ordenli. Ramik müəllim, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, minnətdaram. Necəsiz? Çox sağ olun, Lamiyyə xanım. Bugün bayram günüdür. Muxtar Respublikamızın, demək, 1924-cü ildə Naxçıvan, o vaxt Muxtar Respublika, demək, təsdiq olunubdur. Həmin vaxtdan, gör, neçə illər keçir, az qıda 24-dən indiyə qədər, gör, neçə illər. Mən Naxçıvan Muxtar Respublikasının 40 illiyində iştirak eləmişəm. 1964-cü ildə. O vaxt maraqlı bir hadisə idi. Mən institutda oxuyurdum, teatr institutunda. Atam mənə zəhv vurdu ki, Naxçıvan 40 illiyidir, sən də gəl, iştirak elə. Mən gəldim, o bayramda iştirak elədim. Və bugün o Naxçıvandan, o vağzaldan şəhərə gedən yol var. O yolu mənim atam çəkib, özdə bir 3 ay müddətinə. O yolun bütün daşları Ordubadın çaylarından gəlirdi. İstəyirdilər ki, çünki Azərbaycan Mərkəzi Komitəsinin birinci katibi Vəli Axundov başda olmaqla bütün büro iştirak eləyəcəkdi. Onlar köhnə yol bərbat vəziyyətdə idi. Ona görə o 3 ay müddətində gecə-gündüz o yolu çəkdilər. İndi o yola mən hər baxdıqca ürəyim dağa dönür ki, bunu mənim atam çəkib. Həm də mən o iştirak, o bayramın iştirakçısı olmuşam. O vaxt maraqlı bir hadisə danışım. O vaxt Naxçıvan o yübreyə olanda, gözəl yübreyə oldu Naxçıvanda. Sonra internat məktəbində, Naxçıvan internat məktəbində banket oldu. O banketdə mən də iştirak edirdim. Çünki əslində orada iştirak eləməli idi atamın mühəndisi Həsən Salahov. Onun anası xəstə olduğuna görə atam mənə apardı o internat məktəbinə. Orada gözəl bir banket idi, bütün mərkəz komitənin, bütün bir üzvləri iştirak edirdi. Orada Vəli Axundov elan elədi ki, bugün Naxçıvan Muxtar Respublikasının yetirməsi Heydər Əliyevə general-mayor rütbəsi verilir. Elə deyəndə bütün cəmat alqışladı, hamı gəldi Heydər Əliyevi təbrik elədi, atam. Kazım Kazımov, atamın dostu, Vəzirov, Ənvər Vəzirov, bir çox belə, o vaxt o atamın yaxın o yaşıdları gəldi Heydər Əliyevi təbrik elədilər, ondan şəhsizlər çəkdirdilər. Çox gözəl bir gün oldu həmin o bayramda. O bayram nə tərdir? İndi mən o 24-cü ildə nə tər yaranıb o Muxtar Respublika? Birinci, o vaxt bizim Nəriman Nərimanov Azərbaycan Milli Hökumətini yaratmışdı Azərbaycanda. Onun da bütün tərkibi Azərbaycanlılardan ibarət idi. O vaxt Sovet dövrünün, sonra 37-ci ildə hamısını güllələdilər. Onlar yaratmışdılar. Bu da Moskvaya çox acıq gəlirdi ki, bütün demək, hökumət tərkibi Azərbaycanlılardan ibarət idi. Ona görə Nəriman Nərimanovu aradan götürmək üçün güya onun vəzifəsini böyütdülər, çağırdılar Moskvaya. Orada indiki biz o vaxt icraya gedirdi, indi Ali Sovetin rəisi heyət, nəsə belə o adla ora işə dəvət elədilər. Orada da zəhərləyib öldürdülər Nəriman Nərimanovu. Nəriman Nərimanovdan sonra göndərilən
ikinci oyun yerinə gələn Kirozad hamısını elədi başqa millətlərdən. Bir-iki nəfər Azərbaycanlı oldu. Milli tərkib tamamilə dəyişdi. O vaxt demək bu Naxçıvan Ermənistan yaranan vaxtı, maraqlı faktlarda onunla danışıram. O vaxt Azərbaycan və Zəngəzur mahalı, o vaxt Moskvanın təkidindən verildi Ermənistana ki, Ermənistan dövləti yaransın. Gör necə bizə qarşı bunlar düşmançılıq münasibəti Moskva yaratdı ki, o vaxt Naxçıvanla demək Azərbaycanın arasını kəsmək üçün 3 metr maşın yolu da qoymadılar. Naxçıvan aralı düşdü. Ona görə Naxçıvana demək Muxtar Respublika adı verildi. İndi onu biz hər il bayramın keçirir. Amma hər il də bayramın keçirir. Bir də burada Naxçıvan günləridir. Amma bir dənə də gülməli hadisə danışım. Həmin o yubileydə, o vaxtı yox. Artıq Heydər Əliyev Mərkəzi Komitənin birinci katib olanda o vaxt Naxçıvanın 50 illiyini keçirirdilər. 50 illiyini keçirən vaxtı demək o vaxt Siyanın birinci katibi teatrdaydı, mən də iştirak edirdim. Siyanın birinci katibi elan elədi ki, bayramı təbrik elədi. Həm də dedi ki, biz bugün çox fəxr edirik ki, bizim Siyanın yetirməsi Heydər Əliyev bugün Azərbaycanın Mərkəzi Komitəsinin birinci katibidir. Heydər Əliyev elə tribunada onun səsini batırdı, dedi, yox, mən Naxçıvanlıyam. Mənim atam Siyandan adam olub, ancaq mən Naxçıvanda doğmuşam, mən Naxçıvanlıyam. Yəni, o səhvi düzəl. Bəli, Naxçıvan haqqında böyük... Danışacaq. Bəli. Hələ danışacaq, mən bu biz Naxçıvanlıları da qeyd eləyir, ondan sonra... Bəli, Bugün süfrə, əslində belə deyək də, biz süfrə açmamışıq. Amma Naxçıvanın xüsusi mətbəxi var və yeməkləri var ki, o tam fərqlidir. Onu çox adama, kimə deyir isə, məsələn, Naxçıvan köçəsi, çox adam deyir, bu peraşqidir və ya başqa bulkadır. Yəni, bu söhbətlər var deyə, bugün Naxçıvan köçəsi görürsünüz burada, Naxçıvan kətəsi görürsünüz. Xıdıra xıdır deyərlər, dünəndən Naxçıvanlar Xıdır bayramını qeyd edirlər, Xıdır bayramınız mübarək olsun. Xıdır nəbi. Xıdır da var burada. Əslində, burada qovurma da var və Naxçıvan... Ət məhsulları da var, Naxçıvan. Və bu süfrə, belə deyək də, bu mətbəxin bu gözəl neymətlərini bizə gətirdiyinə görə, elə Özdad şirkətinin rəhbəri bizimlədir, mənim uşaqlıq dostum, mənim Ramilə Bayramova uşaqlıq dostum, uşaqdan bir yerdə böyümüşü. Ramilə, xoş gəlmişsin. Sağ olun, çox sağ olun. Bugün mən də hamını salamlayıram və Xıdır bayramı münasibəti ilə bütün Naxçıvanlıları təbrik edirəm. Danışacaq. Burada çox gözəl neymətlər, burada o qədər dadlı iyi var ki, bu köçənin, bu kətənin iyisi buranı götürübdür. İnanın ki, haradasızsa gəlin, verilişdən sonra burada qonaqlıq var. Keçdim bu tərəfə. Ülviyyə Tağıyeva, Naxçıvanın yetirməsi, müğənnimiz, hər kəsin sevimlisi və onun səsi gələndə hamı bilir ki, o Naxçıvanın səsidir. Ülviyyə Tağıyeva, xoş gəlmişsin Ülviyyəcəm. Çox sağ olun, təşəkkür edirəm. Xoş gördük hamınızı. Çox sağ ol, xoş gəlmişsən bir daha. Təbii ki, mən Hatəm Nəboğlunu da təqdim eləyəcəyəm. Müğənnilər çox yaxşı tanıyır, o Naxçıvanlıdır, o bəstəkardır, bir çox musiqilərin müəllifidir, aranjımançıdır və bütün müğənnilərin üst tutduğu bir bəstəkar musiqiçidir. Hatəm mənim, xoş gəlmişsiniz. Sağ olun, xoş günümüzə gələk. Həmişə gözəl günlərimizə gələk. Mən də təbrik edirəm bütün Azərbaycanı bugünkü bu xoş günün münasibəti ilə eyni zamanda bütün Naxçıvan əhlini təbrik edirəm. Hər kəsə uğurlar arzulayıram. Hər kəsə xoşbəxtlik, gözəl günlər arzulayıram. Həmişə belə gözəl həyat yaşayaq. İnşallah. Və yeganə bu studiyada bugün Naxçıvanlı olmayan, amma ürəyi Naxçıvanla döyünən Banu Rəqs qrupunun rəhbəri, mikrofon verəcəyəm. Fatimə Fətəliyeva bizimlədi. Fatimə, xoş gəlmişsən. Çox sağ olun, əzizim, var olasınız. Bəli, mən Naxçıvanlı olmasam da, amma mən bilirəm ki, Naxçıvanlar mənə çox istəyir, çünki onların məclislərində tez-tez oluram və mən də buradan bayramlarını təbrik edirəm. Bayramlarınız mübarək olsun və inşallah gözəl günlər sizinlə olsun. Mən bilirəm, sən tələsirsən, amma mən səni niyə bugün bu studiyada saxladım? Yallı ilə başladıq. Ramik müəllim, Naxçıvan yallısı deyildi, düzdür. Yəni, Şərur yallısı deyildi, amma yallıdır.
Mən istirdim bir balaca yallı haqqında məlumat verib sonra gedəsən. Əlbəttə ki, belə deyək də, ümumiyyətcə yallı haqqında desək, yallı belə deyək də, rəqsi bir 100-ə yaxın bir növü var yallının. Və bunlardan da əlbəttə ki, biri şərur yallısıdır ki, bu şərur yallısı da 1929-cu ildə belə deyək də, yaranıb və həqiqətən də bu yaranmasında çox böyük bir insanların zəhməti olub. Və bu şərur yallısının ümumiyyətcə böyük bir belə deyək də, bir neçə xarici ölkələrdə də artıq başlayıblar yavaş-yavaş özlərini tanıtmağa və bu yaranmasında da çox böyük bir sənətkarlarımız bizim dəstək olublar. Bunlardan Allah rəhmət eləsin, gəni-gəni bizim Azərbaycanımızın xalq arasında Əminə Dilbazi olub, Kəmil Dadaşıb olub, Qəmər Almanzadə olub və s.ə.r. insanlar olub ki, bu rəqsi Roza Cəlilov olub, bu şərur yallısını bütün dünyaya demək olar ki, başlayıb tanıtmağa. Və ümumiyyətcə, yallı bir kütləvi bir rəqsdir, bizim rəmzimizdir, bizim belə deyək də, yəni gücümüzdür, varlığımızdır. Birlikdir. Və bu bizim keçmişimizdir və gələcəyimizdir. Mən ümid edirəm ki, biz bu dünyadan keçsək də, amma bizdən sonraki nəsil də bu birliyi, bu yallı rəqsimizi, 100-ə yaxın növə olan rəqsimizi hər zaman qoruyub saxlasınlar. Yallı, Hatəm, çox maraqlıdır ki, zurna var, davul var, yallı və şərur yallısında çox fərqli elementlər var, ayaq. Hərəkətlər çox fərqlidir. Dayanmadan, görün neçə dəqiqə, yəni demək olur, bəlkə də yarım saat olur. Yarım sahada, 35-40 dəqiqə yaxın. Ramiyyə xanım, bir az yallı haqqında bir balaca məlumat verin. Bu xanım, çox gördüm, bu peşəkardır. Bu peşəkardır. Demək, bu yallı Naxçıvan Respublikasında əsasən şərurdan başlayır. Bizim şərur. Oradan başlayır, kəngərli şərur. Bu yallı nəyə görə oradan başlayır? Çünki Türkiyə ilə, türklərlə o vaxtda, indi biz başa düşürük ki, nə milləti, kimi, o keçmişdə dilimizə gətirə bilmirdi. O vaxt o bölgə Türkiyə sərhəd olduğuna görə, o yallı bizə o qədim türklərin ilk yaranma, o yaranan türklərin yallısıdır ki, gəlib keçib bizə, oradan mı gəlib, kəngərlilərdən gəlib, türklərdən gəlib, o zonaya. Naxçıvanda məsələn, Ordubadda o yallı yoxdur, nə bilim, Şafizdə yoxdur, çünki ancaq orayla bağlıdır. Şərurla bağlı. Şərurla, çünki o Türkiyə yaxın olduğuna görə o oradan gəlmədi. Bu da həm də birlikdir da. Birlikdir. Bir şey mən əlavə edeyim, o birlik dediniz, 100-ən yaxın bunun növləri var. Amma bunun yeganə məqsədi odur ki, birlik. Bəli. Burada bitir yallı ilə bağlı fikir. Bir də ki, bax, şərurda yaranıb, niyə yaranıb? Şərurlara fikir verin, şərurlar çox təsib keçdilər. Niyə? Çünki. Çünki onlar yallını oynamağı bacarırlar. Əl-ələ tutub, bir olmağı bacarırlar. Bax, mən bu günləri arzu edirəm ki, bütün Azərbaycan yallı oynamağı bacarsın. İnanırsınız, məclislərdə oluruq. Xoşum gəlir, mənim o bəzən toylarda oynayırlar. Bəli, mən aparıcısı olduğum tədbirlərin, yəni məclislərin, toyların, buradan yəqin çizdirlər bizi, mən qoşuluram, şərur yallısı olsun deyən dəqiqədə mənə özümdən asılıdır. Ev yəsinə qoşuluram. Yaxşı bir dəsmal da belə götürür. O dəsmalsız da olmur. O qədər o vətənpərvərlik, o ruh gəlir insana. Mütləq qoşulub rəqs edirəm onlarından o 40 dəqiqəni. Mən də onlar kimi oynaya bilirəm. Yəni çalışıram öyrənməyə və bacarıram. Buradan Naxçıvanın bütün bölgələrini salamlayırıq. Şərur, Ordubad, Çulpa, Şahbuz, Babək, bütün rayonlarımızı, kəndlərimizi, Naxçıvanları buradan salamlayırıq. Çünki bugün Naxçıvan günüdür. Bugün daha çox Naxçıvanlardan danışacaq. Var olsun Azərbaycan. Nə yaxşı ki, Naxçıvanımız var.
Reklamlar bitti. Mən Aygül xanım Kazımovaya xalq artistimizə buradan salamlarımı çatdırıram. Təşəkkür edirəm. İslamı gördünüz dostlar. İslam saç ustamız qaynaq elədi. Aygül xanım da İslam'a etibar elədi. Yəni çox gözəl saçları alındı. Mən buradan təşəkkür edirəm və Aygül xanım sizi gözləyir ya studiyamızda. Efirimizdə gözləyir. Bayram qabağı mütləq istəyir ki sizinlə birlikdə Novruz bayramı gəlir və bu bayramları qeyd edəyək. Təşəkkürlər siz də əziz xanımlar saçlarınıza qaynaq eləmək istəyirsinizsə onda İslam'a müraciət edin. Aygül xanım kimi güzel saçlara saçlarınız olsun. Belə sponsorlardan danışacağım dostlar. Bir balaca mənə vaxt ayırın çünkü mən Melissa'dan danışacağım. Herkese lazım olan bir haberim var. Melissa Group bilirsiniz ki bizim baş sponsorumuzdur. Melissa Group, Melissa Residence, Melissa Park, Melissa Azadlıq diye layihələrimiz var ve yeni bir kampanyamız başlayıp kampanyanın adı ilk dəfədir. Bəli, Melissa'da bilirsiniz ki 25 illik ipotekayla ayda 199 manat ödəməklə siz ev elde edebilirsiniz ve Melissa'nın daxili kreditleri var. 5 illik kredit ve 3 illik kredit. Kampanya, ilk dəfə kampanyası nədir? 3 illik daxili kreditlə mənzil alan herkes faizsiz kredit alacaqdır. Faizsiz kredit ödeyecektir. Ona göre de siz de faizsiz kredite koşulmak istiyorsunuz onda 3 illik kampanyamıza, 3 illik kredit kampanyamıza koşulun ki faiz de vermeyesiniz. Aziz dostlar, Melissa Park bilirsiniz ki 1280 sakin yaşayır. Melissa Park'ın birçok binaları artık 6 binası hazırdır. Ve siz evler almak istiyorsunuz, mənziller almak istiyorsunuz onda Ulduz 39-39 050 240 39-39 nömrələrinə telefon açın, etraflı məlumat bilin. Həsən Bəzər Zərdabi 92 A ünvanında yerleşir. Bizim İctimai Televiziya ilə paralel küçədə gedin baş ofisimizə. Ətraflı məlumat bilin. Kampaniyaya qoşulun. 3 illik daxili kredit faizsiz ev almaq istəyirsinizsə onda elə bu kampaniyaya mütləq qoşulmağınız vacibdir. Melissa Group bizim baş sponsorumuz. Təşəkkürlər. Və növbəti sponsorumuz Farfar Galeridir. Əgər bir təmirli ev aldınızsa Melissa'dan onda Farfar'la bəzəmək vaxtı gəlib çatıb. Farfar Galeri bilirsiniz ki multibrand mağazamız bizim və Bina Ticaret Mərkəzinin girişində yerləşir. Daha bir Farfar Galeri də açılacaqdır yan bayan. Amma siz əziz dostlar 2500-dən çox çılçıraq növünü görmək istəyirsinizsə, evinizi bəzəmək istəyirsinizsə, məkanların ölçüsünə və dizayn uyğun dekorativ əşyalar, yemək, çay dəstləri, çılçıraqlar əldə eləmək istəyirsinizsə onda Farfar Galeriyə müraciət edin. Və bilin ki, əslində Roberto Cavalli, Blue Marine kimi brand markalar, yəni süfrələr, balışlar, hamısı elə bizim Farfar Galeridədir. Farfar Galeri 30-dan çox Avropa brendinin Azərbaycanda yeganə satış nümayəndəsidir. Və mütləq çatdırmalıyam sizə o xəbəri ki, məhsullara sertifikat təqdim olunur. Aldığınız hər məhsul zəmanətlidir. Cehiz almaq istəyənlər, hədiyə bağışlamaq istəyənlər, ümumiyyətlə evini bəzəmək istəyənlər, dizaynı dəyişmək istəyənlər, Farfar Galeri, Bina Ticaret Mərkəzinin girişində yerləşir. Hamınızı gözləyirik. Qarşıda şənbə bazar günləri var. Gedin istirahat edin və evinizi bəziyin Farfar Galeri ilə. Təşəkkürlər sponsorumuza. Və mən yeməklərdən danışmaq istəyirəm. Əslində baxıb elə bilərlər ki, mən çox az yeyirəm. Yox, yeməkdə yeyirəm. Amma inanın, bir kəlmə söz deyəcəm, sonra Ülviyyə səndən bir mahnı istəyəcəyik. Deməli, bu Naxçıvan köçəsi var. Biz bunu zəhmət olmasa yaxından göstərə bilsəydi çox yaxşı olardı. Naxçıvan köçəsi fərqlidir. Dostlar, Naxçıvan bu ancaq Naxçıvanda Naxçıvanlar bunu bişirə bilir. Naxçıvan köçəsidir və çox vaxt o deyirsinizsə piraşkidir. Artıq çox adam çalışır ki bunu satışa versin, hazırlasın. Alın. Hətta bakılıdılar amma onu yeyirlər. Naxçıvanlılar kimi bunu pişirmək mümkün deyil. Hə. Bunun tərkibində əslində öncələr mən ailə qurduğum, düşdüyüm ailə bakılıdılar. Və onlar həmişə deyirdi ki piraşki ya ətdir bu içində. Bunu bizdə pişəndə həmişə soruşurlar ki içində ətdir mi? Mən deyirdim yox, qoz və soğan. Soğan. Çox qəribə bir köçəmiz var bizim. Qozla soğan necə bir-birinə qızarırsa, necə onun içinə, biraz sonra danışacaq amma istəyirəm, Ulya, sən oxuyasan. Gözəlim Ülviyə, nə oxuyacaqsan? Mən bugün istəyirəm Hatəm Nəbovunun bir mahnısını ifadə edim. Təbii ki, Hatəm buradadır, Hatəm mahnını oxu. Çünki bizim, yəqin ki, bilirsiniz, bizim çox iş birliyimiz var Hatəmlə. Çox biz bir-birimizi çox bəli, yaxşı başa düşürük və mahnılarımız da çox təddindən artıq. İstəyirəm onun 10 il bundan qabaq lentə aldığımız bir mahnısını ifa edeyim. Ülviyə, Ordubaddansan. Bəli. Ordubadlılar baxır mı bizə? 404-1165 nömrələrinə telefon açın. Bir arzularınızı bildirin. Ordubadlılar, Culfalılar, Naxçıvanlılar, Şahbuzlular, Şərurlular, haradasınız? Zəng elin studiyamıza. 404-1165. Bu arada isə Ülviyə, oxuyaq. Oxuyaq. Daha sonra yenə də söhbətimizə davam edəcəyik. Hələ söhbətlərimiz var, hə? Buyur. Thank you.
Keçdi. Yani doğrudan da təəssüf keçəm ama özümüzünki olduğuna göre tərifləmirəm. Tərifə layiqdir. Ya mahnı da gözəldir. Hakan gözəl yazdı. Mən düşündürdü. Biraz fikrə getdim. Mən fikrə getdim. Doğrudan təbrik edirəm. Allah var eləsin. Naxçıvanlar birləşəndə davam eləsin. Sizlər yazdı. Melodiya var. Əsas odur ki, Lami xanım, mahnıda melodiya olsun. Melodiya olmayanda
Her şey olur böyle. Apar gaytar. Baba melodiya var. Düşündürür adamı. Bəli. Heç bir mahnıya da oxşamadı. Oxşamadı. Yani. Fərqli, özünə məxsus. Hatəm özünə məxsus mahnılar. Hatəm bilirsiniz da, vaxtilə mən Filarmoniya direktoru olanda, Hatəm bizim Naxçıvanda bizim kollektivin ən fəal üzvü olur. Bəli, mənim atam gözəl gitara çalırdı. Yəni yəqin ki, yenə davam elətdirir. Musiqinin dərindən başa düşür. Ya aranjman eləyir. Mən yəni deməm odur ki, gənclikdən kətdə böyümüşdü. Ancaq şəhərləri gəlib ötüb keçmişdi. Bəli. Hatəm əslində mən balaca uşaq vaxtından o filarmoniyada böyüdüyümdən, atamın yanında böyüdüyümdən çox doğmayıq, çox doğmayıq. Əslində burada o qədər doğma, indi biz iki kəlmə. Bir kollektivdir, belə yadıma düşür. Ramit müəllim oranın direktoru olanda Lamiyə balaca 5 yaş, 3 yaş belə olardı. Bəli, bəli. Mədənənin qucağında qastrollara gedirdik biz. Atam, bəli, Allah Ələhbərə rəhmət eləsin. Ələhbər gözəl, böyük hərflərlə gözəl insandır, gözəl sənətkarıdır. Allah rəhmət eləsin. Çox gözəl bir kollektiv idik biz. Çox gözəl. Abdullah Babayev. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Yaxşı yaşadı. Fəxri idi. Yaşadı, o yaşadı. 90-ı ötdü. Telefon xəttində daha bir Naxçıvanlı var. Amma bugün bilirsiniz ki, biz heç kimi unutmuruq və mütləq deməliyəm ki, Rasim Gənzəli bizim şair, yazıcı, publisist Rasim Gənzəlinin doğum günüdür. Mən Rasim müəllim, ürəkdən sizi təbrik edirəm, can sağlığı arzulayıram. Arzu edirəm ki, uzun illər gözəl həyat sürəsiniz. Arzu edirəm, istədiyiniz kimi yaşayasınız. Xoşbəxt olasınız və əsas can sağlığıdır. Kamilə xanıma da can sağlığı arzulayıram və telefon xəttində Rasim Gənzəlinin həyat yoldaşı Kamilə Dönməz var. Kamilə xanım, salam əleyküm. Salam əleyküm. Necəsiz? Əzizim, var olasınız. Bugünkü gündə adam necə olar? İki bayram bir-birinə qarışıb. Doğma Naxçıvanımızın günləri keçirilir Azərbaycanımızda. Bizim evimizin, elimizin, fəxri olan Rasim Gənzəlinin doğum günüdür. Bugün necə olar insan? Bugün mən çox şadam, çox yaxşıyam. Sizə də, orada əyləşən bütün əzizlərimizə də o günlərin, xoş günlərin yaxşı olması ilə arzu edirəm. Lamiyə xanım, Naxçıvanımızın qeyrətli qızı, sizi salamlayıram. Biraz əvvəl Ələkbər müəllimdən söhbət keçdi. Allah sizin atanıza rəhmət eləsin. Allah Mədinə xanıma can sağlığı versin inşallah. Orada da bütün xanımları, Ülviyyə xanımı, bizim o gözəl xanımımızı ki, bizim Ramilə. Dadlı yeməklərimizi həmin studiyadan bizlərə təqdim edən xanımımızı, Ramik müəllimi, Hatəm müəllimi salamlayıram. Lamiyə xanım, Naxçıvanımız haqqında çox sözlər demək olar, çox şeylər danışmaq olar. Bütün Azərbaycanımıza elə obya bəllidir ki, Naxçıvan Nuh yurdudur. Naxçıvan şərqimizin böyük qapısıdır. Allah o qapını həmişə bizim üzümüzə, bütün elimizin üzünə açıq eləsin. Amin. Amin inşallah. Rasim müəllim necədir? Rasim müəllim yaxşıdır. Bugün Rasim müəllimin 56-cı yaş dönümünü qeyd edirik. Təbrik eləyirik ürəkdən. Biz də qoşuluruq. Çox təşəkkür edirəm. Çox sağ olun ki, var olun ki, siz oradan studiyamızda Rasim müəllimi təbrik elədiniz. Mən bilirəm, bu gün Naxçıvanlıların sayı çoxdur, mən gedirəm Naxçıvanlıların. Bəli. Vaxtınızı çox almaq istəmirəm. İstəyirəm ki, bir şairə kimi, əgər şairə demək olarsa, həm Naxçıvanımızın bu gözəl günündə, həm də Rasim müəllimin bu gözəl günündə Naxçıvana həsr elədiyim bir iki bənsi şeirimiz. Buyurun. Sırım sağollaşar inşallah. Buyurun, deyin. Deməli, bunu mən Bakıya köçəsin yazmışam. İstəyirəm, oxuyum sizlər. Oxuyum. Doğma Naxçıvanım. Gözümə nur gəlir bu xoş halından. Gəlin tək bəzənmiş gül cəmalından. Ürəyim doymayır bal vüsalından. Bağrımın başını soyub gedirəm. Nəğməkar qızınam, şair qızınam. Düşməni dağlayan ürək sözünəm. Vətən övladıyam, sənin özünəm. Köksündə min naxış oyub gedirəm. Ey yurdum, sən mənim qışım yazımsan, çöllümə nur saçan dan ulduzumsan, təmiz məhəbbətim, şirin azımsan. Demə ki, mən səndən doyub gedirəm. Lamiyə xanım, ehlinin vasitəsi ilə bütün Naxçıvan sevərləri, Naxçıvanlılarımızı burada, Bakıda, bilmirəm, qərb ölkələrdə yaşayan bütün Naxçıvanlıları, ümumi Azərbaycanımızı bu gözəl gün münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Sizlərə uğurlar olsun. Bax, indi simasını gördüyüm bu gözəl xanımımızın əlləri var olsun ki, o gözəl neymətlərinizi
Buramda gətirib və inanın ki, Rasımın çöçəsində yeri darıxdırın. Bugün doğum günü olmasaydı Rasım müəllimin indi o xəmiri yoğurum, o çöçəni pişirməyib deyərdim. Sabah pişirin, sabah. Hamını salamlayıram. Çox sağ olun. Sabah mütləq pişirin, şənbə günüdür, vaxtınız var Naxçıvan xanımları. Elə mən deyir, bilirsiniz, Ramilə, buyur bir neçə kəlmə danışaq burada. Baxın, bir kəlmə deyəcəyəm. Kətə, deyirik ki, kətə, kətə. Xeyr, Naxçıvan kətəsi tam fərqlidir. Bəli, Naxçıvan kətəsi qəlbə özünə məxsus dadı, dadı var. Naxçıvan çöçəsidir, kətəsidir. Yəni, bunlar düzdür. İndi bunlar sobada pişir. Əvvəllər bunlar bizim nənələrimiz qədim vaxtda bunu təndirdə yapırdılar. Bəli. Bu daha böyük olurdu. İndi sobada olduğu üçün biraz dəyişikliklər var. Amma dad olaraq göyərti və soğan. Göyərti yenə də soğan. Və doğrudan o qədər mənə sual verirlər. Var hamısı. Keçən dəfə Ramilə xanım göndərmişdi ilk verilişimizdə təbrik çöçəsi. Deməli, bundan bütün departament yedi, hamı da dedi ki, necə ola bilər soğanla qoz bir-birinə birləşir. Birləşir və ət dadı verir. Spesifik bir dadı. Və ət dadı verir. Ramilə, burada mürəbbələr var. Deməli, mən burada... Badımcan mürəbbəsi. Badımcan mürəbbəsidir. Badımcan mürəbbəsi Naxçıvanlar. Ancaq Naxçıvana məxsus olan bir şeydir, bəli. Bunu Naxçıvanlar hazırlayır. Və özü soyulmuş badımcandır. Soyulmuş badımcan. O sırf varenya üçün olan mürəbbə üçün olan, hə, badımcanlar var. Ondan hazır balaca, hə. Çox körpə vaxtı. Bunu biz sizə qaytarmayacağıq. Çay qonaqımız var bizim departamentimizdə. Yəni, bura gələnlər qaytarılır. Bəli, çox şey qaytaracaq. Çox təşəkkür edəmək istəyirəm Ramiləyə. Bizə Naxçıvan, Azərbaycan xalçaları deyə Naxçıvan qrupu. Bax, belə bir kitab hədiyə eləyib və Naxçıvan yenə də burada Vidadi Muradovun kitabını bizə hədiyə gətiribdir. Mən çox təşəkkür edirəm. Burada hər şey var. Burada Naxçıvanın xalçaları... Burada çox gözəl, qədim Naxçıvanın adət ənənələrinə uyğun olaraq mən bu kitablara görə sizə çox xüsusi təşəkkürlər bildirirəm. Bilirsiniz, bizim rəfimiz var burada. Və Ramilə, bura zəhmət olmasa keçin, qovurma. Deməli, Naxçıvan... Yox, aslında adın düz demir. Qavırma. Qavırma. Naxçıvanların danışığından bilinməlidir. Qavırma var. Qavırma. Tənir var, tənir. Pəniriniz də var. Bizim dilimizdə belədir, Naxçıvan. Deməli, burada yaxşı qavırma dedim. Qavırma və bunu biraz qəşən qədim qabdadır. Ümumiyyətlə, Naxçıvan mətbəxi əziyyət sevən mətbəxtdir. Yəni, hər şeyi bu qavırmanı qavrılır, müəllim demiş, və bu yağda saxlanılır küpədə. Əvvəllər torpaqda, yerin altında bunu saxlayırdılar, düzdür? Bəli, küpədə. Küpədə saxlanılırdı və qış boyu istifadə olunurdu. Deməli, bu... Yağı üstün örtməlidir. Əgər qavırmada, qavırmavuzda yağ üstün örtməsə, xarab olar. Gərək yağ örtə. Qoyruq yağı daha dad verir qavırmaya. Küpəni... yağını qazıb, onu oradan çıxardıb yemək bir başqa ləzzətdir. Bakıda eləyirsiniz. Soyuq yağında daha dadlı olur. Mənim anam eləyir. Mənim anam qazan eləyir və bütün qışı demək olar ki, buna ancaq biz dadını sevirik. Amma çox adam sevir. Çox adam sevir. Dadını bilən artıq onu sevir. Dadını bilən bəni sevir. Amma belə deyilər ki, bu yağda niyə qalır filan, amma qavırma başqa qavırmanı qaytaracaq apararsız. Bu nədir? Bu Naxçıvan peyniridir. Bu da tərxumla əzilir. Və bunu da bir neçə müddət bunu da torpaqda saxlayırlar. Bu ağzı bağlıdır, mən sizə bunu göstərəmək, amma belə göstərirəm. Tərxun döyməsi deyilir bula. Tərxundan döymə. Və iyisi buranı bəziyən Naxçıvan ət məhsulları. Bunu siz özünüz hazırlayırsınız. Bəli, bəli. Deməli, Ramilə xanım özü hazırlayır. Bu Naxçıvandan gəlmir, amma Naxçıvanlı olaraq... Naxçıvanlı olaraq, bəli, bəli. Bunu çox... Mütəxəssisimiz də Naxçıvanlıdır. Yəni, onu hazırlayır. Halal sosislər və kalbasa. Kalbasa, heç bir Naxçıvan olmadan. Qatqısı yoxdur. Naxçıvan kalbasası deyəndə bu hər zaman məşhur olur. Ürəyimiz xarab oldu, hə? Ürəyimiz xarab oldu. Ramilə, məsələ budur ki, bunu fərqi, belə deyək də, ümumi kalbasadan nə ilə fərqlənir? Ümumi kalbasadan fərqi dadında fərqlənir və buna heç bir ximikat, kimyəvi heç nə qatılmır. Sroku yoxdur da, yəni demək istəyirəm. Müddəti yoxdur? Müddəti yoxdur, yox.
Ve bu gün de o şey devam edilir ki, Naxçıvandan bura... 3 gün ərzində... Naxçıvandan bura gələn olanda deyir ki, sizə nə gətirin? İki şey olur Naxçıvan qalmasın. Mal yağı, bəli. O ətə fikir verin hamı. Deməli, mən bir dənə də... 3 gün ərzində onu saxlama müddəti var. Naxçıvanın göyərtisi də fərqlidir. Naxçıvanın göyərtisi, mən həmişə deyirdim ki, o göyərtinin iyi tam fərqlidir, heç kim inanmırdı. Sonra batırınç var, batırınç ülviyə bilər. Deyil mi? Daha çok Ordubat'ta olur. Ordubat'ta olur. Batırınç, ona deyirlər, burada mesela çok, o göyərtidir. Ama deyirlər, ot yok, göyərtidir o. Ve o ürək dermanı kimi. Bütün de. Böyrəyə. Böyrəyə, ürəyə, her şeye xeyirlidir. Bak, indi deyirlər ki, Naxçıvanın, necə deyirlər, qızı, duzu, yarpızı. İndi mən bir şey deyim daha. Mən Naxçıvan qızlarına şeir yazmışam. Naxçıvan qızları? Onlara o şeiri deyim. Əlbəttə ki, qoy bir Naxçıvan qızı var telefon xəttində deyirlər. Tamilla xanım. Tamilla xanım, salam əleyküm. Alo, hər vaxtınız xeyir, Lamiyyə xanım. Hər vaxtınız xeyir. Necəsiniz? Sağ olun, siz necə? Mən qarımı mən salamlayıram burada. Yaxşı Naxçıvandan, Tofiq Mövləminin... Gözəl, gözəl. Qızısınız? Yoldaşıyam. Yoldaşısınız. Çox gözəl, gözəl. Qazan alınsanız. Ama ben, Mədənə xanımın ən yaxın rafiqası olmuşum. Çox sağ olun. O haqda sonra danışın. Necəsin Mədənə xanım? Yaxşınız. Öpürəm. Sizin Xıdır bayramınızı təbrik edirəm. Çox sağ olun. Qarşıdan gələn Noruz bayramınız mübarək. Çox sağ olun, təşəkkür edirəm. Biz sizi təbrik edirik. Tofiqə də salam, Mövləvi, bizim gözəl aktyorumuz. Çox təşəkkür edirəm, Tamilla xanım. Mən yadımdadır ki, İlqar Muradov bizi salamlayaq buradan, İlqar müəllimi salamlayaq. Gözəl, Nuriyyə xanımı salamlayaq, Naxçıvanın fəxridirlər. İlqar Muradov bir dəfə efirlərin birində idi. Azər Zeynalovu. Azər Zeynalovu salamlayıq. Samiri Cəfərovu. Samir Cəfərovu, yaxın dostum. Bizim gözəl müəllimlərimiz. Bəli, hamısı Naxçıvanın yetirmələridir. Bir dəfə İlqar müəllim qonağı idi. Bax, belə canlı yayımda. Bunu Naxçıvanların hamısı, bir qonşuları zəng eləyibdi. Telefonla başlayıb danışmağa, salam, necəsən, maman necədir, niyə mənə zəhv vurmur? Canlı yayımdan danışır. Və İlqar müəllim, o gün yada salmışdıq, danışırdı onu, İlqar müəllim qonağı idi. Lətifə xalaydı deyəsən. Soruşub, niyə maman mənə zəhv vurmur? Allah bu nömrəmi deyənə, bu bizi qonşuya zəhv vursun. Efirlə, canlı yayımda belə söhbət edirlər. İndi ona görə də Naxçıvandan zəhv vuranlar bizi. Mamiya salam deyə, papaya salam. O bir səmimiyyətdir. Səmimiyyətdir. Əslində, çox səmimi efirimizdir bu günləri. Çünki burada ancaq, dünən Xıdra Xıdır idi. Dünən mən evə gedəndən sonra anam deyir ki, sən niyə efirdə demədin ki, bugün Xıdır bayramıdır? Dedim, ana, sabahları Naxçıvan günlərdir, sabah ümumi deyəcəyəm də, yəni indi hər gün olmasın. Yox, dünən idi Xıdır bayramı, gərək onu dünən deyərdim. Qərbə bir Xıdra Xıdır deyərlər, Xıdırın payını verərlər. Və o qafiyə gəzinti olurdu. Mütləq, belə Novruz bayramındakı kimi, mütləq Xıdır Peyğəmbərin vaxtından qalır, çox qədim tarixi vardı. Hər il, yəni biz onu Novruz bayramı qədər bizim üçün çox əzizdir və biz onu qeyd eləyirik. Bəli, çox, onu mütləq qeyd eləmək lazım. Demək, o Tofiq Mövləvin xanımı zəng elədi, mən çox sevindim. Bəli, çox sevindim, çox təşəkkür edirəm Tamilla xanımı. Tofiqin çox böyük zəhməti olub. Tofiq 17 yaşından teatrda işləyib, Naxçıvan teatrında. 17 yaşından. Demək, Allah rəhmət eləsin onun atası Səməd Mövləviyə. Allah rəhmət eləsin Mir İbrahim Həmzəyevə ki, elə gözəl bir teatr yarattı Naxçıvanda, məktəb yarattı. İndi mən o xanımın şərəfinə, Naxçıvan qızları şeirindeyim. Naxçıvan qızları, üç nəfər. Ha, qalanlar da baxır bizə. Bəli, bəli, bəli. Gözəllikdə yox tayı, sevgidir əzəl payı, hünəri ulduz sayı, Naxçıvanın qızları. İşvəlidir, nazlıdır, ədalıdır, duzludur, ürəkləri sözlüdür. Naxçıvanın qızları, bir araz sonasıdır, eşqində yanasıdır, igidlər anasıdır, Naxçıvanın qızları, məhəbbətdən gözləri yandırar arazları, göyün yer ulduzları, Naxçıvanın qızları. Nə gözəl sözlər. Eşq olsun sizə. Göyün yer ulduzları, Naxçıvanın qızları. Qardım, Allah sizə can sağlığı versin. Bunu bəstəkən dostum Nəriman Məmmədov gözəl mahnı bəstələyib. Bu mahnını çox müğənnilər oxuyubdur, çox müğənnilər.
İlqar Muradov da oxuyubdu, Sakib Məmmədov da oxuyubdu, Məmməd Bağır rəhmətli oxuyubdu, sonra Yaşar Səfərov oxuyubdu. Cavanlar da çoxları oxuyub. Amma əsas odur ki, Naxçıvan qızlarını onu sevənlər daha düzgün qiymətləndirə bilər. Naxçıvanın bayaq dedim, qızı, duzu, yarpızı. Yox, o qarpız şeybəti bir... Yarpız, yarpız. Qarpız, naxçıvanın. Bəzən dəyişirlər qarpız. Deyil, yarpız. Mən də qarpız bilirdim, bir dəfə İlqar Məmnun soruşdum ki, Naxçıvanda qarpız var. Dedi, qarpız yox, yarpız. Məşhur dər qarpız. Yarpız, yarpız. Çox gözəl, çox gözəl. Lətifə xanım, salam, mələkim, Naxçıvandan zəngimiz var. Ay, əleyküm əsalam. Necəsiniz? Sənə qurban olaram. Ay, Ramiyə xanım. İraq, İraq. Siz Ramik müəllimi orada gördüm, ürəyim dağa döndü. Ülviyəni gördüm, ürəyim dağa döndü. Üzr istəyirəm, o ikisinin adını bilmirəm. Hatəm müəllim, Ramilə xanım. Laf yaxşı, laf yaxşı. Sən qadan alaram. Ramik müəllim, televizordakı indi gördüm. Bəli. Birinci qadıma düşən böyük bağda hər gün flarmoniyadan çıxırdı Ramit Məllim. Bəli. Mən də işdən gəlirdim. Hər gün demək olar ki, biz qarşılaşırdı. İnansız sizi gördüm, Ramit Məllimi gördüm, Ülviyəni gördüm, o birçiləri gördüm, ürəyim dağa döndü. Naxçıvan çırsasını gördüm, laf dəl oldu. Gedim, çirin. Evropasını gördüm, laf dəl oldu. Bəli. Sonra özür deyirsiniz, Naxçıvan fərqlidir. Mən bir vaxt Şərq Qapısı qəzetində məqaləm çıxmışdı. Bəli. Lamiyə xanım. Bəli, bəli, eşidim. Orada mən Naxçıvanı belə vəsf eləmişdim ki, demək Naxçı Cahan, demək dünyanın işığı. Mən orada izahat vermişdim. Dünyanın yaraşığı, dünyanın işığı. Həqiqətən Naxçıvan elədi. Bəli. Mən sizin evinə biraz yaxında yaşayırdım. Mən Donbutun yanında, Ramit müəllim də bilər, siz də bilərsiniz. Bəli. Bəli, bəli, bəli. Sən qadın alın. Ay Ülviyə, Lamiyə xanım, bəli. Sən necə ağıllı qızmışsan, nə yaxşı bu Naxçıvanı saldın ortaya, mən döndü, dağa döndü, hər gün mamam Mədinə ilə rastlaşırdım. Çox sağ ol. Allah atava rəhmət eləsin. Allah ilə nəvzə rəhmət eləsin, çox sağ ol. Allah sənin o balalarını saxlasın. Çox sağ ol. Ürəyiniz açılıb, mən dedim, Naxçıvanlar bizə baxır, mən bayaqdan elan edirəm ki, Naxçıvanlar bizə baxır və ürəyiniz açılıb, bilirəm ki, burada Naxçıvan günləridir, bugün Azərbaycanda Naxçıvan günləridir. Ona görə də biz bax belə ürəklə bu, demək olar, Naxçıvanları sizin evinizə gətirmişik. Naxçıvanların hamısı gətirir bizim evinizə. Bizdə Ülviyə xanıma biraz... Elə bir sualım var, niyə efirlərə çox gec çıxır, o axı yaxşı səsi var, o çox qəşək qızdır, səhniyə yaraşır, axı niyə az çıxır efirlərə? Özü, bax, belə mən deyim də, az-az çıxır ki, hörmətli olsun, yaxşı olsun, Ülviyə xanım, bəs nə, Naxçıvanlı da axı, Naxçıvan qızları həmişə... Həmişə ağır olurlar. Sənət elə şey sevmir axı, sevmir. Tez-tez çıxacaq. Lətifə xanım, çox təşəkkür edirəm. Bütün Naxçıvanlara salam. Donbutun yanında yaşayan hər kəsə salam. Çox sağ olun. Təşəkkür edirəm zənginizə görə. Bu da bir səmimi zəng. Yəni, Naxçıvandan gəldi. Belə, reklamlara baxdıq. Gülə xanım Şərifovaya buradan təşəkkür eləmək istəyirəm. Əgər yiyə-yiyə arıqlamaq istəyirsinizsə, onda Gülə xanım Şərifovaya müraciət edin. Çünki hər kəs arıqlamaq istəyir. Bəylər, xanımlar, buyurun, Gülə xanım Şərifova öz yeni aparatı ilə sizi depolaşmış pillərdən azad edəcəkdir. Müraciət edin, nömrələri gördünüz. Təşəkkürlər Gülə xanım Şərifovaya. Mən isə sponsorlardan danışacağım. Zdravə kremləri təqdim edəcəm dostlar sizə. Zdravə kremləri apteklərdə satışdadır. Ucuz qiymətədir. Zdravə kremləri dəriyə qulluq deməkdir. Dəriyə qulluq, yəni əgər sizdə allergiya əlamətləri varsa, xüsusilə uşaqlarda, böyüklərdə allergiyalı bir problem yarandısa, qaşınma, qızartı varsa və xüsusilə körpələrdəki bişməcələr, çox tərləyən insanlar, büküş yerlərində tər əmələ gəlirsə, təbii ki, zdravə kremləri köməyinizə çatacaq. Belə ki, həm iyisi qoxusu təri aradan qaldıracaq, həm də ki, ümumiyyətlə, tərdən azad olacaqsınız. Həşəratlar dişləmələrdən, dodaqdakı uçuqlardan, dəridə yaralar, sıyrıqlar, kişilər, təraşdan sonraki qızartılar, qaşınmalar, zdravə kremi vuracaqsız olmayacaq. Qadınlar epilyasiyadan sonra dəri, sinə və daban çatlarında çox gözəl istifadə olunur. Və yeni yetmələr, çivzələr,
sız anaqlar varsa üzünüzdə, qızartılar əmələ gəlibsə, səhər və axşam zdrava kremləri vuracaqsınız. Nazik qazla çəkəcəksiniz, bir həftə ərzində sız anaqlar aradan qalxacaq. Zdrava kremlərini bizə təqdim edən hər kəsə təşəkkürümü bildirirəm. Apteklərdə satışdadır, xüsusilə körpü uşaqlar varsa, bişməcələr əmələ gəlirsə, əgər yataq xəstələri varsa, yaralar varsa, mütləq zdrava kremləri köməyinizə çatacaq. Apteklərdə satışdadır və ucuz qiymətədir. Gedin, zdrava kremi alın, dostlar, zdrava. Belə. Və Dəniz Mebel salonuna təşəkkür edirəm. Dəniz Mebel evlərimizin ən seyirləyici güşəsidir. Bilirsiniz, Babək Prospekti, Zakir küçəsi 11-də yerləşir Dəniz Mebel salonu. Sağda solda Dəniz Mebel var. Və siz bizim studiyamızı bəzəyən bu gözəl mebelləri də görürsünüz. Və efirdən də gözəl mebellərə baxırsınız. Son model mebel dəstlərini əldə eləmək istəyirsinizsə, cehiz almaq istəyirsinizsə, cehizli kampaniyamıza qoşulun. Üçü birində kampaniya sayılır. Qonaq yataq, yumşaq dəstələrin hər bir kəsə bahalı hədiyələrimiz var. Çatdırma, quraşdırma pulsuzdur. Dizayn xidmətləri pulsuzdur. Çox yeni və çox gözəl mebel dəstləri var ki, yolunuzu gözləyirik. Gəlin, sabah artıq həftə sonudur, şənbə bazar günləri gedin, cehizlik gözəl, evinizi bəzəyəcək gözəl mebelləri alın və bizə təşəkkür edəcəksiniz. Təşəkkürlər Dəniz Mebel Salonuna, var olun, əziz tamaşaçılarımız, istirahat edin və ona görə istirahat edin ki, şənbə bazar günləri gəzin, getdiyiniz, bizdən eşitdiyiniz yerləri özünüz də yaxından görün, tanış olun və lazım olanı alın. Bəli, bugün Naxçıvan günləri qeyd olunur. Mən yaxından, mənə reklam arası zəng gəldi ki, Xıdırı yaxından göstər. Xıdır bu qatqısını istəyirəm göstərək və əslində xüsusilə də biz qeyd eləyək. Bunun içində nələr var? Göstərə bilirik mi yaxından? Aha, deməli görürsünüz, bax belə. Hər bir çərəzdə qoz, fındıq, badam və onun içində çüncüddür, buğda və çətənə. Qovrulmuş çətənə. Qovrulur, hamısı qovrulur. Hamısı qovrulur, hə, duzla qovrulur. Bu da olur xıdır. Bəli. Və çox vaxtda, ildə bir dəfə vaxtını gözləyirik ki, gəlsin o xıdır nəbi çatsın. Biz bunu, inanın ki, ayrı vaxtda eləsək, onun o qədər də... Onu ən çox uşaqlar gözləyirlər o vaxtı gəlsin ki, papaq ataq. Papaq atmaq üçün. Onun gözəlliyi, özəlliyi orasındadır. Papaq atıb pay almaq. Bəli. Adəm məlim, yazırsınız, yaradırsınız. Naxçıvan haqqında mahnı da yazmışsınız. Yazmışım. Mən bir söz demək istəyirəm. Naxçıvan haqqında daha çox, iki mahnı daha çox səslənir. Hər zaman, illərdir. Bəli. O Naxçıvandı, Naxşıcahandı, Azərbaycandı. Bu bizim Məmməd Ələkbərovun... Yox, yox. Yox? Demək, o mahnı, mən deyim də, bəzən heç adarı çəkilməyirdi. Demək olar ki, bütün şadlıq evlərində Naxçıvan mahnısı səslənir. Birinci mahnı... Bir barı Naxçıvan var. Yox, o demək, o barı Naxçıvanı yazan Ordu Batlı şair Hüseyin Əzim idi. O musiqisini də yazmışdı Məmməd Cavadov. Məmməd Cavadov. Məmməd Cavadov. Demək, əslən Füzulidən idi. Konservatoriyanı qutarmışdı Üzeyir Bəyin sinifini. Onu Naxçıvana göndərmişdilər işləməyə. O həm də teatrda musiqi rəhbəri idi. O Naxçıvanda demək, ilk bəstəkar kimi... O fəaliyyətə başlayır. Naxçıvan gözəlliyini görüb yazıb. Bəli, o Naxçıvanın o gözəl ki, ey könül mülkünün barı Naxçıvan. Bu sözü Hüseyin Əzimin də demək olar ki, yaradıcılığında qızıl ton kimin qaldı tarixdə Hüseyin Əzim. Çünki mən Hüseyin Əzimin Əhbər kimdir piyesinin quruluşunu vermişəm teatrda. Əhbər kimdir. Yəni deməyim odur ki, bu Naxçıvan Məmməd Cavadovla Hüseyin Əzimə aiddir. Bu, biri Naxçıvan isə, onun sözlərini yazan Məştəqalı həkim var idi Naxçıvanda, Əli Heydər Qəmbər. Heç biri Naxçıvanda. Əli Heydər Qəmbər. Bu, həkimi idi. O vaxt təyinatını Naxçıvana vermişdi. Elə gəldi oldu Naxçıvanlı və o mahnının da sözlərini o yazdı. Bəzə o gözəl də həm də şair idi. O, ürək manısı var. Ürək yoldu daim yana, yana. Yana, yana, Nəriman Məmmədov yazıb. Onu da yazıbdı. Onun isə musiqisini yazıbdı Vahid Axındov. Vahid Axındov. Oğlu da ki... Zöhrab. Zöhrabı salamlayırıq burdan. Zöhrabı da salamlayıram. Burdan bütün Naxçıvanlara salam çatdıraq. Xüsusilə filarmoniyanın işçilərini burdan salamlamaq istəyirik. Çünki iki nümayəndəsi buradadır. Mən də kiçik nümayəndəsiydim. Atam orada olduğundan ancaq. Buradan Əzzağa Məmmədova salam göndərək. Zəhrab müəllimə salam göndərək. Hamısına. Yəni Fərman... Təbii ki, hamısının adını çəkmək istəyərdik. Əli,
dayı, Fərman müəllim, hamısına. Əkrəm müəllim. Əkrəm müəllim Məmmədova. Başda Əkrəm müəllim olmaqla. Ondan sonra teatrın şey filarmoniyanın direktoru indi bizim gözəl tarzanımızdır. Kamal müəllim. Allah can sağlığı versin hər birinizə və mən buradan bir daha salamlayıram. Özüm orada böyüdüyümdən, mən deyirəm ki, aparıcılar arasında məndən çox Naxçıvandan danışan olan bilmirəm varmı. Çünki özüm böyüyüb gəlmişəm, yəni oranın o suyunu içib, çörəyini yeyib böyümüşəm və Naxçıvan. O Naxçıvandır, Naxşıcahandır, Azərbaycandır. Rəhlə xanım var telefon xəttində, Rəhlə Bəndəliyev var, Respublikanın əməkdar artisti. Rəhlə xanım, bu xoş günümüzdə xoş səhv vurmuşsunuz, buyurun. Salam, Lamiyyə xanım. Salam, necəsiz? Çox sağ ol, hər vaxtınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Çox sağ olun. Ramik Muxtarı Zəhdən salamlayıram. Öpürəm onu. Onun bir dənə də mahnısı mən oxumuşam. Ağırda Şahayev oxuyur. Nərman Məmmədov mahnısı. Səhsimin yollarını. Əvvəlcə sessiz görüşürdük. İndi Naxçıvandan danışdınız. Ülviyə də gözəl müğənnidir da. Hər kəs onu sevməyən yoxdur. Bəli. Hər bir qonağınızı salamlayıram. Başqa siz olmağına, siz Naxçıvanı yox, Azərbaycanın gözüsünüz. Çox sağ olun. Sağ olun. Öpürəm sizi. Çox təşəkkür edirəm. Naxçıvanı da danışmaq olar ki, Naxçıvanın köçəsindən də danışmaq olar, da yalçızından da, buzundan da, səhri kimi danışmaq olar. Ən də başlıca millətindən, gözəl insanlarından. Çox təşəkkür. Mənim sevdiyim yer olub. İndi var, siz danışırsınız orada, dramanın direktoru Əlim Əlim olub. O qədər onunla biz konsertlərə getmişik. Manik müəllim olub. Bəli, Manik müəllim. Qaziyev olub, Rəşid Qaziyev. Allah rəhmət eləsin. Yəni, onu səhərə kimi danışıb. Mən bütün Naxçıvanları salamlayıram. Başda siz olmalı. Çox sağ olun. Çox təşəkkür edirəm. Yeri gəlmişkən, Mamet müəllimə buradan salamlarımızı çatdıraq. Mamet Ümmətov. Mənim atam 16 il filarmoniyanın bədii rəhbəri işləyibdir. Və nə xoş mənə ki, elə gözəl ad qoyub ki, yəni elə o dünyasını dəyişəndən sonra da o hörmətlə mən gedirəm. Yəni, mən onun adı ilə elə, bütün qapılar üzümə Ələkbərin adı ilə açılır. Ona görə də mən xoşbəxtəm. Yəni, mən özünü çox xoşbəxtəm. Mənim dünyada tanıdığım ən tərbiyəli insan Ələkbər. Bəli. Yəni, bunu mən efir xatirinə demirəm, hər kəs məni tanıyıb, bilir ki, mən suni saxta söz demirəm. Ələkbər mən tanıdığım dünyanın ən tərbiyəli insanı idi. Bəli, gözəl də tarzanıdır, gözəl də rəyə var. Orkestrdə demək, Adəm Hanım, orkestrdə bu Səhəd Rüstəmovla, orkestrdə. Mənim bütün demək yaradılım o orkestrlə bağlı idi. O orkestrin bədii rəhbəri Nəriman Əzimov, o vaxt çox sevirdi Ələkbərin ifasını. İndi Faiq müəllim gəlibdi, rəhbər odur indi artıq Nərman Əzimovla. Mən o günlərdə onlarla bir iki ay bir yerdə işlədik. Mahnıları işlədik. Faiq müəllim dönə-dönə Ələkbərin adını çəkdi. Çünki o Salmanla Ələkbər orada. Salman müəllim oradan salam. Salmana da salamlar göndərir. Hər kəsə. Salmanla Ələkbər orada deyərdim ki, demək, aparıcı gözəl sənətkarları idi. Amma Ələkbərin orada şeyi var. Sola özünün zapisləri var. Zapisləri var, bəli. Mən indi onu çox istəyirəm götürüm. Mütləq, onu götürün, onu tez-tez. Bizim dövlət televiziyamızın arxivində də var, o orkestrinin olan. Götürəcəm. Gözəl ürəyi var. Ələkbər orada ürəyini qoyub. Bilirsiniz, məni o təsir edən odur ki, Dan Ulduzunda o qədər uzun müddət yaradanlardan, ilklərdəndir. Amma o vaxt ki, canlı yayımlarıydı, o videolar yoxdur. Amma şəkilləri var. Gülarə xanımlar, əhmət eləsin Gülarə xanım. Amma bir dəfə mən gördüm. Bir dəfə hansısa şeydə Ələkbəri gördüm. Arxiv, yenicə zapisinə o belə yazma. Yox, mən bir dəfə gördüm və sevindim. Bir dəfə gördüm da, bu təzə yarananda Dan Ulduzu. Onda Ələkbər orada çıxış eləyir, mən onu gördüm. Özə demək olar ki, bir iki ay zaf bundan qabaq. Mən onu gördüm. Demək ki, var haradasa. Deməli ki, var, aha. O vaxt, yəni, yox. İndi də gənə o Dan Ulduzu, gənə Naxçıvanlıdır da rəhbəri, Tariyyəl Abbasov. Təbii. Halal olsun ona. O kollektivi qoymadı dağılmağa. Bəli. Belə, əslində proqramımızın yavaş-yavaş sonuna yaxınlaşırıq. Mən Ülviyyəyə bir sual vermək istəyirəm. Ülviyyə, ailə qurmağa hazırlaşırsan mı? Onu, deməli, çoxlu zənglər var və redaktor qulağıma deyir ki, biz qoşa bilmirik, vaxtımız azdır. Bəli? Bəli. Yəni, nəsə bir xəbər var? Var, var. Onda açıqla verilişimizdən, niyə deyil? Lazımdır, yox. Qoy açıqlasın. Yox, yəni açıqlasın deyəndə mən artıq nişanlıyam. Aa, Ülviyyə Tağıyeva nişanlanıb. Deyirlər ki, toy olacaq. Aha, nə vaxtı toy? İnşallah, aprelə.
Apreldə də toydur. A, bax, günün ən gözəl xəbəri budur. Əziz Naxçıvanlılar və Azərbaycanlılar, Ülviyyə Tağıyeva, gözəl müğənnimiz artıq nişanlanıb və ailə qurur. Bir aydan sonra da toyudur. Çox gözəl. Bax, bu xəbəri də bizdən eşidin. Gözəl Naxçıvanlılarım, bilirəm ki, baxırsınız bizə, zənglərimiz çoxdur. Hamınızı salamlayırıq, hamınıza can sağlığı arzulayırıq. Ürəyimiz telefondadır mı? Culfadan zəngimiz var, Qafar müəllim. Salam əleyküm, Qafar müəllim. Aleyküm əsəlam. Necəsiniz? Mən təbrik edirəm bu Naxçıvan günləri münasibətilə, hamınızı. Çox sağ olun, biz də sizi təbrik edirik. Sizə uğurlar arzulayıram. Böyle etirəndə həmməcə xoş tədavi işlər, gözəl beyniz işlərinizi arzulayıram, aparız önündə. Çox... Orada iştirak edənlərin hamısını təbrik edirəm. Çox sağ olun. Bu münasibətlər. Buradan namir müəllimi, ondan sonra oxudur, bilmirəm Zülfiyə xanımdır, yoxsa adı nədir? Ülviyə xanım, Ülviyə. Ülviyə xanım. Çox sağ olun. Səmimi qəlbdən təbrik edirəm. Mən fəxr edirəm sizin valideyninizlə ki, sizin kimi evlatları vardır. Səvdəli, səymanlı, gözəl bir nəzirəsi də ekranda nədir deyim, məlahatı təhsilinə mən siz fəxr edirəm. Mən çox sevinərəm ki, Əbülfəz qarı bütün o səhniyə çıxan müğənniləri belənki geyimdə, gözəl bir şəraitdə oxumaqlarına təmimi qəlbdən mən sevinərəm. Qarşıca formada müğənniləri yox. Eyb yox da, qoy onlar da olsun. Qafan mən, buradan bütün culfallara salamlarımızı çatdırırıq. Çox sağ olun, efir vaxtımız azdır, amma siz bax zəng vurdunuz, çox təşəkkür edirəm. Gördün mü? Mən, Ramil müəllim, Ramilə çox sağ ol ki, sözümü yerə salmadın, gəldin. Ramilə deyir, mən efir. Dedim, yox bunu. Əslində, bir gün arzu edirəm ki, bütün Naxçıvanlıların süfrəsində Naxçıvan çöçəsi olsun, kətə olsun, xıdır mütləqdir, xıdır nəbidir. Üç gün deyir, davam edə bilər, deyilmi? Qavırma da ki, yoxdursa da, gec deyil, marta qədər pişirə bilərsiniz, yəni, bilmirəm onu, əslində, ən azı 2 ay qalmalıdır. 2 ay qalmalıdır. Onda noyabrda, gələn il noyabrda eləyəm. Qaldı, bu il keçdi. Bu il keçdisə gələn il noyabrda. Hatəm, arzu edirəm ki, çoxlu gözəl bəstələriniz hər zaman gəlin, efirlərimizə gəlin, efirdə olun. Niyə də yox, yəni, siz, bax, mahnılarınızı eşidirlər, xatunu buradan salamlayıram. Gözəl dostum xatun, Hatəm müəllimin bir çox mahnılarını ifa edibdi. Gözəl xatunum mənim. Salamlayıram və Naxçıvanlıları sevənlərdən biri də xatundur. Ulə, sənin toyunda iştirak eləyəcək inşallah. İnşallah, Allah qoysa. Bu gözəl xəbəri mənə təqdim eləməyə qismət oldusa, nə xoş mənə. Mən dedim, artıq məndən eşitdilər ki, Naxçıvanlılar ki, sən artıq nişanlısan. Çünki çox suallar var və hətta bir xanım zəng edib ki, oğlumu almaq istəyirəm. Ona görə mən qulağıma diləşir, soruş, ondan sonra açıqlayacaqdım, amma bağışlayın, açıqlaya bilmədim, çünki artıq nişanlıdır qızımız. Qız əldən getdi. Ramil müəllim, bir dənə də, bayaq yallıda axırda Naxçıvan süitasından istifadə eləmişdilər. Naxçıvan süitansı sizə çox... Nəriman müəllimlə, demək, o vaxt Azərbaycana SSR Nazirlər Sovetinin bayrağı verilirdi. Onda filarmoniyamız gəldi Bakıya. Bəli. Filarmoniyamız. Orada səhlənən Naxçıvan. Sözləri mənimkidir, musiqisi Nəriman Məmmədovundur. Orada o bayraq veriləndə çalındı, sonra zapis olunubdur. O zapisdə demək, həm İlqar Muradov oxuyur, həm Yaşar Səfərov oxuyur, həm də Mələk xanım Əyyubova. Bəli. Zapis, şey, lentə alınıbdır, lentə, fondda vardır. Yəni, Naxçıvan haqqında çox yazılar yazmışıq. Bu yaxınlarda Tofiq Başxanovuna Naxçıvan haqqında mahnı yazmışıq. Tofiq müəllim dünən mənə evinə çağırmışdı. Getdim ki, artıq kitab şəklində çıxıbdı, adını da qoyub Naxçıvan təranələri. Demək, Naxçıvan şairlərinin sözlərinə yazılmış mahnılardır. Adını da qoyub Naxçıvan təranələri. Elə bizim mahnı ilə başlayır, Naxçıvan mahnısı ilə. İndi mən üzümü tutub nə demək istəyirəm? Bir iki il bundan qabaq mən getmişdim Naxçıvana. Naxçıvandan çoxdan çıxanlar bir Naxçıvana gəlsinlər. Görsünlər, Naxçıvan cənnətdir ya, köhnə Naxçıvandır. Naxçıvana gəlsinlər, elə bir ki, Avropanın bir şəhəridir. Qanun, qayda, gözəldir, yaşıllıq, gül, çiçək, bir kibrit
köpü yerdə tapmaq olmaz. Doğrudan da inanmaq olsun. İnsan məhəttə qalır, ilahi. Belə də gözəllik yaratmaq olar. Bütün yol qıraqları, hamısı ağaçlar əkilibdir. Onlar sulanır, hər həftə gəlib sulanır. Nə Naxçıvan cənnətdə dönür. Mən bir ürəyimdən keçir ki, elə... Birlikdə gedək. Axır xurudu özümün də. Nə deməkdir? Deyirəm, gedim Naxçıvanda bir son 1-2 ilimi yaşayayım, teatrda tamaşaza hazırlayayım. Öləndə də o torpaqda öldüm, Naxçıvanımda öldüm. Elə deməyin. Ya, buralarda kim mənə gəlib arayı baxdıracaq? Gənə, orada gənə mənə tanıyacaqlar. Elə deməyin, elə deməyin. Çox gözəldi Naxçıvan, minnətdaram. Naxçıvanı, bu yaxınlarda mənim bir beyim olmuşdu da, bir iki ay bundan qabaq. 75 yaşınız mübarək olsun. Elə ayın 9-unda. Hələ hər şey qarşısında. Vaxtına şəhətdəydi 9-unda. Bir aydından öncə. Naxçıvandan Milli Məclisin səhəri, mənə böyük bir gül çələngi göndərmişdi. Burada Azərbaycanda olan, başda olan nümayəndəsi. Çox böyük təşəkkür edirik biz. Bəxtiyar müəllimdən böyük bir gül çələngi göndərmişdi. Hamı heyranlığına o çələngə baxdılar ki, belə. Mən indidən bütün Naxçıvanları bağıma basıb öpürəm, bayramlarını təbrik edirəm, ürəyim həmişə sizin yanınızdadır. Həmişə o vaxt Qatardan düşəndə birinci gəlirdiniz mənim yanıma, evimiz də yaxındır. Həmişə Bakıya gələndə birincisinin bir dənində özünü səfir hesab eləyən Naxçıvanı Ramik Muxtar var, yolumuzu gözləyir. Çox sağ olun. Belə, proqramımızın sonuna yaxınlaşdıq. Təşəkkür edirəm in-studiyaya usta, saç ustam Hüseynə və vizaj ustam Zeynəbimə. Nigar İbrahimova başda olmaqla in-studiyaya təşəkkürlər. Sizə təşəkkür edirəm. Var olun, sağ olun. Qonaqpərvər Naxçıvan, doğma Naxçıvan, gözəl Naxçıvan. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, biz varıq. Yaşasın Naxçıvanlılar, yaşasın Azərbaycan. Var olun, əzizlərim. Çox təşəkkür edirəm gəldiyinizə görə. Ramik məm, hələ bir 10 ildən sonra yenə də bu studiyada görüşəcəksiniz. Belə demin, məni kövrətməyin. Sağ olun, növbəti həftə, həftə sonudur. Xoş istirahətlər arzulurəm. Əgər Naxçıvan ağlınıza düşdüsə, elə 1-2 günü gedib Naxçıvanda qeyd edib qayıda bilərsiniz. Yəni, buradan səslənim. Sağ olun, növbəti həftə inşallah ki, eyni məkanda, eyni zamanda görüşəcəyik. Var olun. Ülviyyə, səndən daha bir mahnı eşidək. Belə. Tüm eş biter mi? Aldım.